İslam dininə aid ibadət yerlərində vakant vəzifələrin tutulması üçün müsahibəyə başlanıldı. 39 vakant vəzifənin tutulması üçün 270 namizədin sənədi qeydə alınıb. Müsahibə dini qurumlarla iş üzrə dövlət komitəsinin yaratdığı müsahibə komissiyası tərəfindən aparılır. 7 nəfərdən ibarət olan komissiya ilahiyyatçılardan təşkil edilib və gün ərzində 30-35 namizədin müsahibədə iştirak etməsi nəzərdə tutulur. Qanunun tələbinə əsasən din xadimi olmaq üçün mütləq ali və ya orta ixtisas dini təhsil olmalıdır. 270 nəfərin hər biri ali və ya orta ixtisas dini təhsil olmuş şəxslərdir, namizədlərdir. Bunlardan 55-i orta ixtisas dini təhsil alıbdır, yəni mədrəsə məzunudur. 215 nəfər isə ali dini təhsil almış namizəddir. Xaricdə oxuyanların sayı, xaricdə dini təhsil alanların sayı 25 nəfərdir. Digərlər isə Respublikamızda dini təhsil məsələlərində təhsil almış şəxslərdir. Onu da bir statistikanda deyim ki, namizədlərin 60% təxminən 40 yaşına qədər olan namizədlərdir və ümumi götürdükdə nəzərdə tutmuşuq ki, müsahibə avqust ayı ərzində, avqustun sonuna qədər yekunlaşacaq. Komissiya sədri onda bildirdi ki, elan edilən vakant vəzifələrdə bu il qadın dini ayin icraçıları üçün vakansiya yoxdur. Növbəti seçim mərhələlərində isə bu vəzifənin artırılması nəzərdə tutulub. İslam dininə aid ibadət yerlərinə, məscid və ziyarətgahlara din xadimlərinin təyin olunması, attestasiyası, bununla bağlı təlimat var. Həmin təlimatda məsciddə və ziyarətgahlarda fəaliyyət göstərəcək vəzifələr müəyyənləşdirilib. Orada imam var, imam müavini var, din ayinlərin icraçısı müəzzin var. Bir də qadın din ayinlərin icraçısı vəzifəsi var. Bunu xüsusi qeyd etmək istəyirəm ki, qadın din ayinlərin icraçısı imam demək deyil. Bəzən bilərəkdən, bilməyərəkdən elə qələmə verirlər ki, güya ki, biz məscidlər üçün qadın imam müəyyən edirik. Qətiyyən belə deyil. Qadın din ayinlərin icraçısı məscidlərdə yalnız qadınlara yönəlik dini fəaliyyətlə məşğul olacaq. Eyni zamanda imamın tapşırığına əsasən yas mərasimlərində, qadın yas mərasimlərində dini fəaliyyətlə məşğul olacaqdır. Bu dəfə çıxartdığımız 39 vakansiyanın içərisində qadın dini ayinlərin icraçısı vəzifəsi yoxdur. Amma növbətisində nəzərdə tuturuq ki, qadın dini ayinlərin icraçısı vəzifəsində vakansiya çıxardıq. Onu da deyək ki, müsahibənin nəticələri keçirildiyi gündən 5 iş günü ərzində komitənin internet saytında yerləşdiriləcək. Uğur qazanan namizədlər müsahibə bitdikdən sonra 30 iş günü ərzində komitə sədrinin əmri ilə İslam dininə aid ibadət yerinə və ya ziyarətgaha din xadimi təyin olunacaq. Müsahibədən uğurla keçən, lakin vakant vəzifəyə təyin edilməyən namizədlər isə 2 il müddətində ehtiyat kadr kimi saxlanılacaqlar.